Sexdə 30 qadın və 50 kişi eyni məhsuldarlıqla işləyir. 4% kişilər əcnəbidir. Sex tərəfindən işçiləri aparıb gətirmək üçün 5 avtobus təyin edilib. Qadın işçilər üçün nəzərdə tutulan bir avtobusdakı oturacaqların sayı kişi işçilərin üçün nəzərdə tutulanlardan oturacaqların sayı 15 ədəd azdır. Avtobusdakı oturacaqların tam dolduğunu nəzərə alaraq kişi işçiləri aparmaq üçün neçə avtobus nəzərdə tutulub? Məsələn, tənlik və ya tənliklər sistemi qurmaqla həll edin. İlk öncə seçmə üsulu ilə çox qısa bir şəkildə bu məsələni həll edə biləcəyimizi göstərək. Yəni 30 nəfər qadını və 50 nəfər kişini apara biləcək avtobuslardan birində x-15, birində isə x qədər oturacaq olmalıdır. Və əgər o qadınları aparan avtobusların sayı 3 olarsa, 30-u 3-ə bölsək 10, demək bir avtobusda 10 oturacaq. Kişiləri aparan isə 5 avtobusdan 3-ü qadınları apararsa, ikisi də kişiləri aparacaq. Bu isə 25 oturacaq eləyir. Həqiqətən də 25 ilə onun fərqi 15-dir. Yəni seçmə üsulu ilə bu cür qısa şəkildə tez həll edə bilərdik. Həmçinin tənlik qurmaqla ilə bəs necə həll edək məsələni? Deməli, oturacaqların 50 nəfər kişi işçinin buradakı oturacaqların sayını bölsək, avtobusun sayını verir. Üstə gəl, 30 nəfər qadını da bir avtobusdakı oturacaqların sayına bölsək, bərabər də avtobusun sayını verər. Yəni, ümumilikdə isə 5 avtobus var. Hər tərəfi 5-ə ixtisar etsək, burada 10, 6 və 1 qalar. Ortaq məxricə gətirək ədədlərimizi, deməli, x vurulsun, x çıxılsın, 15. Sürətdə isə 10x, üstə gəlinsin, mənfi 15-ə vuracaq deyəm, 150. Üstə gəlinsin, 6-ın da x-ə vuracaq, 6x. Bərabərdir 1. Yəni, birinci kəsiri x-15-ə, ikinci kəsiri isə x-ə vurduq və ortaq məxrəci gətirdik. Sadələşdirək ifadəmizi 16x çıxılsın 150 bərabərdir x kvadrat çıxılsın 15x. Kvadrat tənliyə gətirək mənfi 15x çıxılsın 16x, üstə gəl 150 bərabərdir 0. Deməli, x kvadrat çıxılsın 31x, üstə gəl 150 bərabərdir 0. V teoreminə əsasən x1 ilə x2-nin cəmi, tənliyin kökləri cəmi 31-i, hasili isə 150-ni verməlidir. Cəmi 31, hasili 150 olan ədədlərimiz x1 bərabərdir 6, x2 bərabərdir 25 götürə bilərik. Lakin bizdə şərt var idi, yəni x çıxılsın 15 avtobusun sayıdır. 6-dan 15 çıxsaq natural ədəd almarıq, deməli bu kəsrin qiymətin, daha doğrusu kökün bu qiymətin deyil, sadəcə 25 olan qiymətin götürürük. Kişiləri aparan avtobusların sayını tapmaq üçün 50-ni 25-ə bölmək lazımdır. Yəni, 2 avtobus. 2 avtobus kişiləri, 3 avtobus isə qadınları aparır.